Bugün dünyada toplamda 197 ölkə var və heç birinin bayrağında bənövşəyi rəng yoxdur. Bəs nədir bu bənövşəyi rəngin sirri? Tarix boyunca bənövşəyi rəng heç bir krallığın, mədəniyyətin və ya imperatorluğun embleminə olmayıb. Bu günlərdə olduqca populyar olan bənövşəyi rəng niyə heç bir ölkənin tərəfindən işlədilmir? Cavabı çox asandır, çünki bənövşəyi rəng çox bahalıdır. 1800-cü illərdə bənövşəyi rəng qramı qızılın qramından daha bahalı idi. Bənövşəyi rəng 100 illər boyunca əsalətin, gücün və təkəbbürün rəmzi olmuşdur. Hətta bir vaxtlar kraliça 1-ci Elizabet kraliyyət ailəsindən başqa insanları bənövşəyi rəng geyinməsini qadağan etmişdir. Əvvəllər bənövşəyi rəng sadəcə Ağdənizdəki Tire bölgəsində tapılan balaca bir dəniz iblisindən əldə edilirdi. Bənövşəyi rəngi əldə etmək o qədər çətin idi ki, 1 qram bənövşəyi rəngi əldə etmək üçün 10.000 dəniz ilbizini lazım idi. Vəziyyət belə olduğuna görə də bənövşəyi rəngi sadəcə varlılar alıb işlədə bilərdilər. Bəzən bu rəng kraliyyət ailələri üçün də çox bahalı ola bilirdi. Əvvəllər bənövşəyi rəngin qramı qızılın qramından 3 qat bahalı idi. Yəni ki, 1 kilogram bənövşəyi rəng bugünkü pul ilə 56.000 dollar idi. Bənövşəyi rəng üçün elə qiymətlər deyirdilər ki, ən varlı ölkələrin belə milli bayraqları üçün bu rəngi almağa gücü çatmır. 1856-cı ildə 18 yaşındakı ingilis kimyacı William Henry Burker dərman düzəlməyə çalışarkən səhvən sintetik bənövşəyi rəngin birləşmələrini yaratdı. Bu birləşmənin parça rəngi olaraq da işlətmək olduğunu gördü və patentini aldı. Sonralar isə böyük imkan sahibi oldu. Beləliklə, bənövşəyi rəng çoxlu düzəldilməyə başladı və hər kəs tərəfindən alına bilindi və bu rəngin əsalətliyi get-gedə azaldı. Amma yenə də milli bayraqların rəngi eyni qaldı. 1900-cü ildən bu yana bir çox bayraq hazırlandı və bunların çox azı bənövşəyi rəngdən istifadə etdi. Güman edirəm ki, siz də bu mövzunu mənim kimi maraqlı hesab edirsiniz. Sizi maraqlandıran hər hansısa bir məlumat varsa, bizə yazın. Biz onu cavablandıracağıq və yaxud da video hazırlayacağıq.